həbsdə olması ilə bağlı, onların şərhlənməsi ilə bağlı fikrimi bildirmişəm və o fikrimdə də qalıram. Rıza Səfərsoy və bütün digər siyasi məhbuslar demək olar ki, əvvəldən axıra kimi 319 deyirlər, 320-yə yaxın siyasi məhbus bu gün Azərbaycanda var. Onların heç birinin günahları sübuta getirilməyib, sadəcə olaraq qərəzli şəkildə hakimiyyət tərəfindən münasibət göstərilib və həbsə atılıblar. Niyə? Çünki bu hakimiyyətin əleyhinə, bu hakimiyyətinin korrupsiya cinayətlərini ifşa elədiklərinə görədir, danışdıqlarına görə. Rıza bəyin də bu gün həbsdə olmasının əsas səbəbi hər birimiz bilirik ki, siz də bilirsiniz, bütün Azərbaycan da bilir ki, sosial şəbəkələrdə, sosial mediada çıxışları ilə bağlı olan məsələdir. Bunun cinayət, bu indiki qondarma cinayətinin heç bir əlaqəsi yoxdur. Sadəcə olaraq gedən işin əldə olan o faktlar da, işdə əldə olan faktlar da sübut edir ki, Rıza Səfərsoyun bu cinayət işinin heç bir əlaqəsi yoxdur. Yəni, bax, deyək ki, söhbət silahdan gedir. Silahın üstündə Rıza Səfərsoya aid hər hansı bir paltar lifi çıxmayıb. Və yaxud da ki, silahda olan hər hansı bir yağ ləkəsinin Rıza Səfərsoyun paltarının üzərində çıxmayıb. Yoxdur belə bir şey. Rıza Səfərsoyun əl izi silahda yoxdur. Bu birbaşa sübut eləyir ki, bu məsələ qondarma bir məsələdir. Rıza Səfərsoyu sadəcə olaraq şərhləmək üçün istifadə olunub bu məsələdən qondarma cinayətçidir. Rıza Səfərsoy bütün siyasi məhbuslar kimi qondarma ittihamlarla ittiham olunur və birbaşa Azərbaycan hakimiyyətinin başda da İlham Əliyev olmaqla onların girovudur, onların girovudur. O həbs deyil, o girovluqdur və ölkədə bir məhkəmə var da, kimdir ki məhkəmə? Ölkədə nə? Bax, konstitusiya var, sadəcə olaraq onun qüvvəsi yoxdur. Bu hakimiyyət üçün o bir kağız parçasından başqa bir şey deyil. O cümlədən cinayət məcəlləsi də, o prosessual məcəllədə falan da heç bir iş bunlar üçün əhəmiyyətli deyil. Bir nəfər var ölkədə qərar verən, hökmü verən, hakim. Bircə hakim var, bircə məhkəmə var, bircə istintaq orqanı var, bircə deyək ki, lap belə təhlükəsizlik xidməti var. Ümumiyyətlə, bir nəfər var. Lap belə seçkilərin özündə bircə nəfər səs verir. O bircə nəfərin rəyi kimədirsə, o da seçilir. Burada da onun rəyi kimə istəyirsə deyir ki, həbs eləyin, həbs olunur. Ayrı bir yol yoxdur bunun, ayrı bir mənası yoxdur. Haradasa deyək ki, başqa bir həqiqət mən tanımıram. Sadəcə olaraq bu belədir. Ona görə də o bir şeirdə deyilir, deyir, zaman onun zamanıdır. Fərman onun fərmanı, qərar onun qərarıdır. Və belə bir ifadə var. Bircə nəfərin qərarı, fərmanda, məhkəmə nə hökm versə, sadəcə olaraq onun hökmüdür, məhkəmənin hökmüdür. Məsələ buradadır ki, Rıza Səfərsoyun, bax, indi görürsünüz, nə qədər qərəzli münasibət var. Silahda olan əlizlərin yoxlanmaqdan imtina eləyir. Əsas, o ki, nöqtə, əsas nöqtə, o hədəf odur ki, o ispat olunmalıdır. Doğrudan da bu silahın Rıza Səfərsoyun aidiyyəti var, yoxsa yox. Hakim rədd eləyir. Hakim o paltar lifi məsələsini rədd eləyir. Lazım olan o xüsusi əhəmiyyəti və sədətlərin hamısını rədd eləyir. Bu özü göstərir ki, bərbaşdan artıq bu tapşırıqdır. Qərəzli münasibət var və təbii ki, yuxarıdan göstəriş nə olsa, o göstəriş əsasında da hökmü veriləcək. Azadlıq tələb eləyirəm, birbaşa Rıza Səfərsoyun siyasi məhbusdur və şərhlənib həbs olunur. Media çıxışlarına görə. Əlövsət bəy, şərhlənmək də məqsədlərdəndir, susturmaqdır. Sadəcə olaraq, bunlar Rıza Səfərsoy məsələsi deyil, o siyasi məhbuslar məsələsi də deyil, o 300 nəfər məsələsi də deyil. Onlarlıq deyil, sadəcə olaraq onların vasitəsilə Azərbaycan əhalisinə, Azərbaycan cəmiyyətinə mesaj verirlər ki, bax, sizi də bilirlərik, bizim haqqımızda, bizim korrupsiya cinayətlərimizi, bizim oğurluqlarımızı, bizim haradasa o qeyri-qanunu fəaliyyətimizi ifşa eləməyin, bizim haqqımızda danışmayın. Bu, bütövlükdə dövlət terroru kimi bir şeydir. Qorxu yaratmaq məqsəd daşıyır. Qorxu yaratmaq məqsədi ilə həyata keçirilən hər hansı bir əməldə 100% terror əməldir ki, bu Azərbaycan dövləti səviyyəsində bu məhkəmə dövlətdir. Dövlətin orqanıdır, polis dövlətin orqanıdır, təhlükəsizlik xidmətidir, bütün hamısı dövlətin orqanıdır və birbaşa dövlət adından qərar verirlər, hökmü verirlər. Dövlət sadəcə olaraq insanlara qarşı terror əməli ilə məşğuldur bu mənada. Təşəkkür edirəm. Buyurun. Zəfər bəy, İnsan Hüquqları Müdafiə Təşkilatı olaraq